Nəqliyyat Nazirliyi isə ilk Avropa oyunları zamanı paytaxt küçələrində tıxacların aradan qaldırılması üçün xüsusi plan hazırlayıb. Bu barədə ilk dəfə olaraq ANS eksklüziv açıqlamasında Nəqliyyat Nazirliyi Katibliyinin müdürü Namiq Həsənov məlumat verib. Xaç məsələsini həllinləməyəcə biz kompleks yanaşırıq. Yəni birinci növbədə burada mövcud yol qovşaqları, yol ötürücülərinin o cümlədən avtomobillərin çəkilməsi prosesi gedir. Hal-hazırda bilirsiniz ki, ən böyük iş gedir Ziyabinəli prospektində, hansı ki Əbu Vahab Salamzadə küçəsində, yəni o xutur dairəsi deyilən yerdən başlayaraq birbaşa Koroğlu metro stansiyasına qədər, yəni böyük yol istiqamətinə gedən yola qədər o həmin yol bilirsiniz ki, Avropa oyunları üçün əsas magistral yol olacaq. Eyni zamanda digər bir istiqamətdə Bakı-Sumqayıt yolunda bilirsiniz ki, orada avtomobillərdən bir qədər aşağı tərəfdə yeni bir körpü orada inşa olunur.